Elnur Verdiyev Gəncə şəhər sakinidir. Elnur deyir ki, yayda onun maşını tanıdığı şəxslər tərəfindən oğurlanıb və ona 400 manat ziyan dəyib. Verdiyev hadisə ilə bağlı polisə şikayət etsə də, onun şikayətinə baxılmayıb. Elnurun dediyinə görə, işə nəzarət edən müstəntiq maşını oğurlayan şəxslərdən 1000 manatı ona vermək adı ilə 2000 manat pul alıb və oğruları azadlığa buraxıb. Lakin Elnura heç bir təzminat ödənilməyib. Yayın əvvəlindən mən bu maşınım oğurlanıbdır. Bu maşınım qaçırdılıb tanıdığım adam şəxslər tərəfindən 2 nəfər oldular. Bu maşın qaçırdılıb yayın əvvəlindən. Bu günə qədər mənə 450 manat ziyan vurublar. Bu günə qədər mənim nə ziyanım ödənilmir, nə işim məhkəməyə getirilmir. Xahiş edirəm, cənab Ramil Usubovdan, cənab prezidentdən, bu işlə bağlı cənab Ramil Usubov, biz tapşırıq versin, mənim işim bu ayın axırına kimi həll olsun. Yəni, 450 manat mən bu maşınla öyrünü dolandırıram, balalarımı saxlayıram. Mən taksavatlıq edirəm, taksi şof edirəm. 450 manat mənə ziyan vurublar. Onun təzdən o maşını uğrayan, qaçırdan insanların birindən söhbət edirəm. Yer baş idarədə mənim 2000 manat pulumu aldılar. Buraxdılar ki, 1000 manatı maşının yiyəsinə verəcəyik, dəymiş zərərə görə. 1000 manat da bizimkidir. Xahiş edirəm, rüşvət xoru, bax, belə elədiklərinə görə. Gəncə hadisələri baş verir, Qazax hadisələri baş verir. Xahiş edirəm, mən sizdən artıq heç nə istəmirəm ki, o 450 manat bəlkə də vəzifəli adamlardan ötürü heç bir şeydir. Amma məndən ötürü böyük oldu. Bir aylıq mənim əmək haqqımdır. Bəlkə də bir aydan da çoxdur. Mən bununla dolandıracağım evimi. İndi bu müstəntiqin maddi marağı nədirsə də, mənim işimi vermir məhkəməyə. Yüce payız aydı, payız ayı giribdir. 4 ay keçibdir, 5-ci aydır. 100 kere de şikayet eləmişəm, yanına da getmişəm, zəng edirəm telefonlarımı atmayı. Yani, çok payış edirəm, cənab Ramil Usubovdan. Bu haqda tapşırıq versin, Gəncə şəhər baş polis idarəsinə ki, mənim işimi görsünlər. Əgər mənim başıma da bir iş gəlsə, məni tutsalar, bilin ki, yəni məni bu adamlar əlbir olub maşınımı qaçırdanlarla, o kimdən ki pul alıbdır, onunla əlbir olub məni şəhərləyib tutdururlar. Yəni mənim başıma bir iş gəlsə, bunlarıqdır. Yəni, ayın axırına kimi mənim işim yerinə yetirilməsə, çox xahiş edirəm sizdən, Ramil Subol, cənab Ramil Subol, çox xahiş edirəm. Mən tapşırıq verim, mənim dəymiş zərərim ödənilsin. Maşınımı nə günə qoymuşdular, qaçırdıb. Yəni, pis vəziyyətdə idi maşın. Təzədən remont elətdirmişəm, düzəltdirmişəm, gedib borçlu xərc, sələm götürmüşəm. İndi müstəntiq mənim işimi məhkəməyə vermir ki, mən məhkəmə yolundansa da pulumu alım. Ha vaxt zəng vururam, ha vaxt yanına gedirəm, bu gün olacaq, sabah olacaq, oraya bezmişəm mən. Xahiş edirəm, Ramil Suloğlu, mən demirəm, amma neftin pullarını gətirin mənim cibimə qoyun. Milyardlarla pul neftdən gelir, onları gətirin mənə verin. Demirəm, amma gətirin ayda 1000 manat mənim cibimə pul qoyun. Mən istəyirəm Azərbaycan demokratik bir ölkə olsun. Vətəndaşlar öz hüquqlarını qoruya bilsinlər. Elə belə insanlara görə, belə vəzifədə oturanlara görə Gəncə hadisələri baş verir, Qazax hadisələri baş verir. İnsanları hökumətə qarşı belə qızışdırırlar. Dəfələrlə 102-yə zəng eləmişəm. Hökum inan qalmayıbdır. 102-yə dəfələrlə zəng vurmuşam, baxan yoxdur mənim şikayətimə. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənim işimi həll edin. Əgər mənim işim həll olunmasa, mən həmin polislərin də, müstəntiqin də adını çəkəcəm. Yəni, ictimailəşdirəcəm bu işi. Çox xahiş edirəm. Mən demirəm, gətirin, mənə pul verin, milyardlar verin, oturduğunuz villalardan verin. Mənə heç biri lazım deyil. Mən halal çörəyimi qazanıram, 5 manat, 10 manat, heç olmasa onasa da imkan verin, çörəyimizi qazanaq. Mənə ziyan vurulub, bu mənim təbii haqqımdır. Müstəntiqin burdan maddi marağı nədir ki, işi vermir məhkəməyə. Yenə bir daha deyirəm, xahiş edirəm cənab Ramil Usubovdan. Tapşırıq versin Gəncə şəhər baş polis idarəsinə. Orada özləri bilirlər. Mənim işimlə bağlı, yəni, mən dəymiş zərərim ödənilsin. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.